Azərbaycanda koronavirus infeksiyasına yoluxma ilə bağlı rəqəmlər açıqlanıb. Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı məlumata əsasən son sutkada 885 yoluxma faktı qeydə alınıb. 2114 nəfər müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 22 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən ölkədə yoluxanların sayı 558 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 20706 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 9525 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, qapalı yerlərdə maska taxmağa və ara məsafəsini qorumağa çağırır.